Kanalımıza xoş gəlmisiniz. Videonu bəyənib şərh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. 2024-cü ilin 1-ci rübündə dövlət büdcəsində 821,7 milyon manat artıqlıq yaranıb. Bu barədə Maliyyə Nazirliyinin açıqladığı məlumatda bildirilir. Bəs 2023-cü ildə 9%-ə yaxın inflasiyanın qeydə alındığını nəzərə alaraq, bu vəsaitin minimum pensiya məbləğinin və əmək haqlarının artırılmasına yönəldilməsi mümkündürmü? İqtisadçı Eyyub Kərimli mövzu ilə bağlı danışarkən deyib ki, əlavə vəsaitlər həm investisiya, həm ölkənin müdafiənin qabiliyyətinin möhkəmləndirilməsi, həm sosial xərclər üzrə məvacib və pensiyaların artımı yönündə xərclənə bilər.